Salam dostlar, xoş gördük sizi. Axşamınız xeyir olsun və yenidən bugün bazar günüdür. Bakı vaxtı ilə saat 22:00-dır və biz yenidən Oyan Akademiyası çərçivəsində belli işimizə davam etdiririk, yayıma davam etdiririk. Və ümid edirəm ki, bizim bugünkü yayımız da siz üçün maraqlı olacaq. Və bugün biz əsasən siyasət nədir? Onun haqqında danışarıq. Və sizdən yeganə xahişim budur ki, dostlar, bu videonu paylaşın, dostlarınızla paylaşın. Daha çox insan bizə baxa bilsin, daha çox insan bizi izləyə bilsin və daha çox insanı biz bu müzakirələrə cəlb edək və sizi maraqlandıran suallara cavab verməyə çalışaq bu bir saat ərzində. Və ümid edirəm ki, siz üçün maraqlı olar və biz çalışırıq ki, inandırım sizi, demək olar ki, mən bir həftə ərzində məhz bu günə, bu saata heç bir fəaliyyət salmıram ki, bu gün məhz bu saat Oyan Akademiyasının saatıdır və biz bu gündə mən sizlərlə görüşə gəlirəm, fikir mübadiləsi aparırıq. Gəlin ona görə birbaşa, yenə də mən icazə verin, birinci qaydım bütün bu Oyan Akademiyası çərçivəsində həyata keçirilən yayımların qısa xülasəsini verim. Biz nə etməyə çalışırıq? Yəni, qoy siz onu tam olaraq görə biləsiniz. Biz birinci çalışırıq ki, məhz insanların siyasi şuurunu inkişaf etdirir, siyasət nə olan şeydir, onu insanlara təqdim edək və mənə burada deyirlər ki, YouTube kanalından da bu verilməlidir. Ümid edirəm ki, bizim dostumuz YouTube kanalından bunu yayımlayacaq. Mən qoyun yoxluyum, ümid edirəm ki, YouTube kanalından gedir bu. Çünki mən bayaq yazdım, amma cavab ala bilmədim YouTube kanalından. Sadəcə ümid edirəm ki, bu YouTube... Xeyr dostlar, təəssüflər olsun ki, YouTube kanalından getmir bu yayım. Çox təəssüflər olsun ki. Amma mütləq biz bunu YouTube kanalında yerləşdirərik. Biz məhz insanlarda siyasi şuurun, siyasi dünya görüşünün inkişafının çox vacib olduğunu hesab edirik. Nəyə görə bu vacibdir? Nəyə görə insanların siyasi şuuru inkişaf etməlidir? Bugün biz hələ siyasi qərarların bizim həyatımıza birbaşa, dolayısıyla da demirəm, birbaşa təsirindən xəbərimiz yoxdur. Söhbət tək-tük insanlardan getmir, söhbət bütün toplumdan gedir. Və bizim davranışımıza təsir edən əsas amillərin məhz siyasi institutlardan doğduğunun biz bunun fərqinə varmırıq. Təsəvvür edin, sizə adi bir misal göstərim mən. Çox sadə bir misal. Ki siz Avropada, əsasən də Hollandiyada, siz iri, həcimli maşın görə bilməzsiniz. Çox nadir hallarda görə bilərsiniz. Bizdəki Azərbaycanda, Bakıda ki, iri, həcimli maşınlar var, avtomobillər var. Siz onları Avropada, əsasən də Hollandiyada görə bilməzsiniz. Sizcə bunun səbəbi nədən ibarətdir? Gəlin, mən sizə belə bir sual vermək istəyirəm. Avropada əsasən kiçik maşınlar, kiçik avtomobillərdən istifadə olunur. Əsasən Hollandiyada kiçik avtomobildən istifadə olunur. Və siz böyük avtomobillər görə bilməyəcəksiniz Hollandiyada. Çox nadir hallarda görə bilərsiniz. Sizcə bunun səbəbi nədən ibarətdir? Sualı bir daha təkrarlayıram. Avropada, əsasən də Hollandiyada siz böyük həcimli avtomobillər görməyə çox çətindir. Sizcə bunun səbəbi nədən ibarətdir? Cem yazır, insan daxili kompleksləri. Haradasa deməzdim, yəni bunun institusional bir səbəbi var. Sizcə səbəb nədən ibarətdir? Güclü böyük görsənmək ehtiyacı. Yo, bunun institusional səbəbi var. Yəni, bu təkcə
Benzin baha olar yəqin ya ego, xeyr. Benzin məsələsi də deyil. Göz toxluğu, xeyr. Göstərişli olmaq da məqsədi, xeyr. Hollandiyada böyük maşınlardan istifadə etməmələrin bir səbəbi var. Ekonom. Nə mənada ekonom? Benzin və ekonomiyam. Gül Rəsulov. Təkcə benzin deməzdim. Cəmiyyət qabağında özünü göstərmək istəyir. Yanacağa qənaət. Təkcə yanacağa qənaət deyil. Pulu bilirlər, nəyə xərcləmək lazımdır. Salam. Salam İxtiyar bəy, hər vaxtınız xeyir. Sizcə dostlar, sualı təkrarlayıram. Nəyə görə Avropada, Hollandiyada böyük həcmli avtomobillərdən istifadə etmirlər? Lovğa deyillər, ağıllılıq. Gəlin söhbəti çox uzatmayaq. Çünki vergi çoxdur. Sən nə qədər böyük həcmdə motordan istifadə edəcəksənsə, sənin rüblük vergin o qədər çoxdur. Ən əsas səbəblərdən biri vergidir. Bir qərar, bir siyasi qərar. Görün insanların davranışını necə dəyişir. Yəni hakimiyyətin qəbul etdiyi bir siyasi qərar bütün insanların davranışını dəyişir və həmin insanların avtomobilə olan münasibətini dəyişir. Bir siyasi qərar. Yəni bunu mən niyə misal gətirdim? Bu gün Azərbaycanda baş verən əsasən institutlaşmış davranışlar gedib siyasi kökə çıxır. Yenə də sual verə bilərsiniz ki, nə deməkdir institutlaşmış? Gəlin mən bunu tam sadə bir misalla sizə deyim. İnstitutlaşmış nə deməkdir? Siz gedirsiniz qonşunuzun evinə qonaq. Kiminsə evinə qonaq gedirsiniz. Çox sadə bir misal. İnstitutlaşmaq sözünü mən tam sadə bir misalla izah eləyirəm. Siz qonşunun evinə qonaq gedirsiniz. Oturmuşsunuz. Sözsüz ki, sizin evdə öyrəşmədiyiniz xüsusiyyətlərdən, davranışlardan nə isə görürsünüz o qonşunun evində. Hansı ki siz buna öyrəşməmisiniz. Sizin ailənizdə, sizin daxili ailə çərçivənizdə bu davranış yoxdur. Sizə qəribə gəlir bu davranış. Amma siz qonşunun evində bu davranışı görürsünüz. Bax, həmin an sizin evdə ailə daxilindəki olan institutla qonşudakı institut arasındakı fərqi siz görürsünüz. Bax, budur institut. Davranışın vərdiş halına, təkrarlanması halına çevrilməsidir institutlar. Yəni, bir davranışdan hamı o ailənin içində, ailə çərçivəsində, məsələn, qonaq getdiyiniz ailə çərçivəsində hər kəs o instituta normal qarşılayır və düşünmədən onu təkrarlayır. Çox sadə bir misal deyim mən sizə. Məsəl üçün, bizdə Azərbaycanda, ümumiyyətlə, dünyanın hər yerində mən deyərdim. Birinci, deyək ki, biz yemək yediyimiz zaman biz birinci sulu yeməkdən istifadə edirik, birinci növ yeməkdən istifadə edirik, sonra ağır yeməkdən istifadə edirik, əsas yeməkdən istifadə edirik. Bu bizdə tam olaraq institutlaşıb bizim Azərbaycan cəmiyyətində. Amma siz qonaq gedirsiniz, görürsünüz ki, qonaq getdiyiniz zaman orada tam fərqlidir. Əvvəl ağır yemək gəlir. Ağır yeməkdən sonra deyək ki, sup gəlir və ya digər yemək gəlir. Bu artıq sizdə müəyyən qədər siqnal yaradır sizin beyninizdə ki, axı bu sizə görə bu düzgün deyil. Yəni düzgün deyil nəyə əsasən siz bunun düzgün olmadığını düşünürsüz? Məhz ailə daxilindəki vərdişə çevrilmiş davranışa görə siz bunu düzgün qəbul etmirsiniz. Baxın, o davranışın özü artıq institutlaşıb. O mədəniyyət kimi bir institutun bir hissəsidir, bir elementidir. Adət-ənənə kimi bir institutun bir hissəsidir, bir elementidir. Baxın, mən institut deyəndə, institutlaşmış davranış deyəndə məhz bunu misal göstərirəm. Bu ən çox nəzərə çarpır təzə gəlin köçdən zaman. Bir evə ki təzə gəlin gəlir. Bax, o gəlin evə gələndə artıq gəlin gəldiyi evin qayda-qanunlarını öyrənməyə çalışır. Baxın, o gəlinin öyrənmək istədikləri əslində institutlardır. Həmin ailənin, həmin məsəl üçün mənim gəlin gəldiyim ailənin evin içində qurulmuş institutlar, ailə tərkibində qurulmuş institutlar hansılardır? Baxın, institutlar deyəndə bunlar nəzərdə tutulur. Bu institutlar necə formalaşırsa,
siyasi qərarlar birbaşa bizim davranışımıza təsir eləyir. Bunun fərqinə varmaq üçün bizə siyasi şuur lazımdır ki, biz bilək ki, deputatın verdiyi bir, məsəl üçün, müzakirəyə qaldırdığı bir məsələ, qəbul etdiyi qərarlar, deyək ki, prezidentin qəbul etdiyi bir qərar, sıravi bir qərar, ən adi bir qərar bizim birbaşa həyatımıza təsir eləyir. Kimsə deyəndə ki, mən siyasətdə qarışmıram, o insan deyəndə ki, mən siyasətdə qarışmıram, bax, həmin insanın siyasi şuuru kifayət qədər yüksək deyil ki, o bu mexanizmi görə bilsin. Siyasi qərarın sənin gündəli həyatına olan təsirini görə bilsin. Bizim məqsədimiz məhz bu əlaqələri yaratmaqdır. Bu əlaqəni yaratmaq üçün də biz siyasətin nə olduğunu bilməliyik. Biz bunun üçün birinci insanı öyrəndik. İnsan nədir? Cəmiyyət nədir? İnsanla cəmiyyət arasındakı fərq nədir? Hansı daha vacibdir? Cəmiyyətdəki harmoniya mı daha vacibdir? Yoxsa ki, insanın şəxsi xoşbəxtliyi mi daha vacibdir? Ondan sonra indi biz keçirik siyasətə. Sual bundan ibarətdir. Siyasət nədir? Hamı düşünür ki, siyasətin nə olduğunu bilir. Hamı belə düşünür. Gəlin, indi sual verir. Siyasət nədir? Sualı təkrarlayıram, dostlar. Sizcə siyasət nədir? Artıq 100 nəfər bizə baxır. Əgər bu 100 nəfər bu videonu fərqli vasitələrlə paylaşsalar, mən inanıram ki, bəlkə də bizə baxanların sayı 2 dəfə artacaq. Siyasət nədir? Amid Murtuzov yazır, elm. İxtiyar Bağırov yazır, o insan həyatının ən böyük səhvi edir. İlqar İsmailoğlu yazır, əxlaqlı davranış bütün hallarda. Sualı təkrarlayıram. Sizcə siyasət nədir? Yəni, siyasət deyəndə siz nəyi başa düşürsünüz? Nəyi dərk eləyirsiniz? Gündəlik həyatımız, Samet Watch yazır, Eldəniz Quli yazır, davranışdır. Mer Efendiyev yazır, siyasət kreslodan bərk yapışmaqdır. Baxın, bunun özündə, məhz Meri xanımın vurğuladığı bu məsələ özü, yəni siyasət bizdə kreslodan bərk yapışmağın özü Azərbaycan cəmiyyətində institutlaşıb. Artıq bəli, bir çox insan məhz siyasət deyəndə məhz kreslodan yapışmaq kimi görür. Çünki bu, məhz bu Əliyevlər tərəfindən bizim cəmiyyətdə institutlaşıb bu. Mən bir çoxlarını qaçırtdım, qoy mən qayıdım. Siyasət İnam Alizada yazır. Dövlət hakimiyyətinin əldə edilməsi, qorunub saxlanılması və istifadə olunması ilə bağlı fəaliyyət sahəsidir. Maraqlı yanaşmadır. Keylan Mahmudov yazır. Hollandlar maşını evə məişət əşyalarına olan kimi televizor, paltar yuyan maşın, ət çəkən maşın və s. gündəlik tələbatlarını ödəmək üçün, işə bazara getmək üçün nəqliyyat, nəsə oxuya bilmədim sona qədər. İlyas Mənsurov yazır, fikir müxtəlifliyi. Cəfər Hilə yazır, Cəfər Vətənsiz Hilə yazır. İlqar İran Türkü insanları idarə etmək yazır. Rüfət yazır, həyat fəlsəfəsi, mübarizə növü. Azər Qurbanov yazır, düşünülmüş hərəkətlərin gedişi. Məncə yaşayış tərzidir. Vəcihə Salahova yazır. Səbinə Rəfiyeva yazır. Müəyyən maraq uğruna doğru bildiyini belə görməzdən gələ bilmək maraqlıdır. Siyasət hər hansı bir fikrin lorucasına desək, qabağındakı insanı mədəni qaydada aldatmaqdır. Bu da maraqlıdır. Cəmiyyəti idarə etmək üsullarıdır. Bunu yazmışdı İsfəndiyar bəy.
Raminyaza dövlət idarə etmək üçün istədilən bir mexanizmdir. Sadiq Başirov yazır, siyasət biclik deməkdir. Bir gün şalvar geyinir, bir gün dondur. Rövşən Kangar. Nəsə, dostlar, çox cavablar gəldi. Və gəlin onda məsələnin birbaşa mahiyyətinə gedir, zaman itirmədən. Çünki zamanımız bizim çox azdır və mən çalışadam ki, məhz hər bir siyasətin bir neçə, belə deyim, bu izahın özünün bir neçə elementləri var və mən hər dəfə bu elementlərə toxunanda çalışaram bunu izah edeyim. Birinci element ondan ibarətdir ki, bəli, qeyd etdiyiniz kimi siyasət davranışdır. Siyasət hərəkətdir. Yəni, biz əgər siyasətdən danışırıqsa, hər hansı bir davranışdan danışırıq biz. Yəni, siyasət deyəndə biz bunu nəzərdə tuturuq. Bunu izah eləməyə məncə dəyməz. İkinci, siyasət sosial fəaliyyətdir. Coşkun Qafarov yazır, sizcə siyasətçi olmaq üçün nə vacibdir? Yəni, hansı şəxsi özünə siyasətçi deyə bilər? Bu məsələyə mən toxunacağım, Coşkun bəy, burada. İkinci, siyasət sosial fəaliyyətdir. Nə deməkdir bu? Siyasət sosial fəaliyyətdir. Sosial fəaliyyət deyəndə insanlar arasındakı münasibətdən söhbət gedir. Yəni, bunu tam anlamaq üçün, siyasətin sosial fəaliyyət olmasını tam anlamaq üçün biz Robinson Crusoe götürək. Bir adaya düşüb, heç kim yoxdur o adada ondan başqa. Robinson Crusoe'un o adadakı davranışını biz siyasət kimi qələmə verə bilərikmi sizcə? Yəni, siyasət birinci davranışdır. İkinci, siyasət sosial davranışdır. Sosial fəaliyyətdir. Sosial fəaliyyət o deməkdir ki, söhbət orada şəxslər arasında, insanlar arasındakı münasibətdən gedir. Yəni, sən tək başına evdə oturub siyasətlə məşğul ola bilməzsən. Sən siyasətlə yalnız insanlarla ünsiyyət vasitəsilə məşğul olmalısan. Burada insanlar arasındakı ünsiyyətdən söhbət gedir. Bu, siyasətin ikinci xüsusiyyətidir. Siyasətin üçüncü xüsusiyyətini biz keçməmişdən qabaq, əgər bizim bundan öncəki videoya siz baxdınız, baxmışsınızsa, bizim bundan öncəki videoda biz müəyyən kimliklərdən danışdıq. Cəmiyyəti təşkil edən müəyyən kimliklərdən danışdıq. Bu kimliklərə aiddir. Məsəl üçün, deyək ki, əgər Azərbaycan misalını biz gətirsək, burada var etnik kimliklər var, müxtəlif etnik kimliklər var, müxtəlif dini kimliklər var, müxtəlif iqtisadi, belə deyim, sinifləri bir-biri ilə fərqləndirən kimliklər var. Bütün bu kimliklərin özlərinin fərqli maraqları var cəmiyyətdə. Bütün bu kimliklərin özlərinin fərqli maraqları var. Deyək ki, etnik qrupların fərqli maraqları var. Deyək ki, dini qrupların tamam fərqli maraqları var. Sonra deyək, sosial təminata görə fərqli olan, siniflərə aid olan insanların tamam fərqli maraqları var. Bax, siyasət birbaşa bu ziddiyyətlərlə, bu fərqli maraqlarla davranış xüsusiyyəti deməkdir. Bu fərqli maraqlar, gəlirik biz siyasətin dördüncü fazasına, dördüncü izahına, bu fərqli maraqlar cəmiyyətdə ziddiyyətlər yaradır. Bugün Azərbaycanda bunun bariz nümunəsini biz görmüş ola bilərik. Bugün Azərbaycanda məhz iki sinif var. YAP sinifi var. YAP partiyasına aid olan, hakimiyyətə aid olan, yaltaqlanan qrup var. İkinci, müxalifətdə olan qrup var. Bu, hakimiyyətə qarşı olan qrup var. Və bunların arasındakı ziddiyyət bugün məhz siyasətin meydana çıxmasına səbəb olur. Nəyə görə siyasət, ziddiyyətlər siyasətin meydana çıxmasına səbəb olur? Çünki siyasət resursların düzgün paylaşılması, bununla bağlı düzgün qərarların qəbul edilməsidir. Siyasəti əgər biz bir cümlə ilə izahat vermiş ola bilsək, bir cümlə ilə biz siyasətə izahat vermiş ola bilsək, mən şəxsən düşünürəm ki, siyasət düzgün qərar qəbul edə bilən
düzgün qərar qəbul edə bilmək qabiliyyətidir. Budur siyasət. Bir daha təkrarlayıram. Siyasət düzgün qərar qəbul etmək qabiliyyətidir. Siyasətçi, Coşqun bəyin sualına mən gəlirəm. Siyasətçi kimlərə demək olar? Siyasətçi düzgün qərar qəbul edə bilən şəxslərə deyilir. İstənilən halda, istənilən formada, istənilən mən deyəlim şəraitdə əgər bir şəxs düzgün qərarlar qəbul edə bilirsə, bil ki, həmin şəxs siyasətçidir. Biz keçirik burada etik məsələyə. Məhz İlham Ağayevin də qeyd etdiyi bəziləri deyir ki, siyasət çirkli oyundur. Hər bir siyasi fəaliyyətin arxasında məqsəd var. Hər bir siyasi fəaliyyətin arxasında məqsəd var. Və hər bir siyasi fəaliyyət, sözsüz ki, məsəl üçün, deyək ki, əgər biz Machiavelli-dən sitat gətirmiş olsa, Machiavelli haqqında mən çalışaram, gələn həftə danışım. Biz Machiavelli-dən sitat gətirmiş olsaq, Machiavelli deyir ki, əgər sənin məqsədin varsa, sən bu məqsədə nail olmaq üçün istənilən vasitədən istifadə edə bilərsən. İstənilən vasitədən. Fərq etmir, bu etik olsun, qeyri-etik olsun. Bunu Machiavelli deyir. Əgər biz Machiavellinin məntiqi ilə razılaşsaq, onda biz Heydər Əliyevə haqq qazandırmış olarıq. Heydər Əliyevin məqsədi olub, nə olub bu insanın məqsədi? Ölkədə Əliyevlərin diktaturasını yaratsın. Bu məqsəd olub, bu məqsədə görə Heydər Əliyev hər kəsi aldadıb. Başda İlçi bəy olmaqla adam hər kəsi aldatdı, hər kəsi barmağına doladı. Hakimiyyəti götürdü elə, tülkü bir xislətlə, hakimiyyəti götürdü elə, hakimiyyəti elə götürəndən sonra onu hakimiyyətə gətirən insanları bir-bir uzaqlaşdırdı və ölkədə diktatura qurdu. Əgər biz bu məqsədlə, bu məntiqlə getmiş olsaq, yəni Machiavellinin haqlı olduğunu düşünsək, onda biz Heydər Əliyevə haqq qazandırmış oluruq. Çünki adamın məqsədi olub, adam qarşısına məqsəd qoyub, məqsədinə də çatmaq üçün hər şeydən istifadə edib. Burada vacib olan məqam nədir? Etik məsələ. Sənin qarşına qoyduğun məqsəd, sən bu məqsədə çatmaq üçün vasitələrdən istifadə edirsən. Sənin vasitələrin sənin məqsədindən üstün ola bilməz. Budur. Siyasi düzgün qərar qəbul etmə. Yaxşı, gəlin biz düzgün sözünü özünə analiz edək. Nə deməkdir? Kimin üçün düzgün? Kimin üçün düzgün siyasət, siyasi qərar qəbul edilməlidir? Bax, bu siyasətin mahiyyətini ortaya qoyur. Biz oyançılar iddia edirik ki, daha doğrusu təqdim edirik ki, insanların həyatı, ümumiyyətlə dövlət idarə etməsi insanların konkret istəyindən və vicdanından asılı olmamalıdır. Əgər insanların istəyindən və vicdanından asılı olacaqsa, yəni biz deyirik ki, baxın, bugün hakimiyyətdə İlham Əliyevdir, sabah İlham Əliyev gedəcək, onun yerinə Əli Kərimli gələcək, İlqar Məmmədov gələcək, bunlar yaxşı insandılar, bunlar gözəl insandılar, vicdanlı insandılar. Onda Azərbaycan çiçəklənəcək, gözəl bir ölkə olacaq. Yalandır. Yalandır, dostlar. Heç zaman belə olmur. Hakimiyyətə gəlmək istəyən şəxslə, hakimiyyətdə olan şəxs arasındakı proseslərə baxış tamamilə fərqlidir. Tamamilə fərqlidir. Biz deyirik ki, gəlin indi mən bunu siyasət nədir məsələsinə çıxaq. Siyasət düzgün qərar qəbul etmə qabiliyyətidir. Bu düzgün qərarları qəbul etmək üçün mexanizm lazımdır. Baxın, İlham Əliyev hakimiyyəti, Heydər Əliyev hakimiyyəti həmin bu mexanizmi dağıdıb.
Biz deyirik ki, baxın, düzgün qərarları bir şəxs verə bilməz. Mən nə qədər ağıllı, savadlı oluramsa olum, mənim bilmədiyim milyardlarla şey var. Hansı ki, mənim bilmədiklərimi digərləri bilir. Mənim nəzərə almadıqlarımı digərləri nəzərə alır. Ona deyirlər ingilis dilində, siyasi ədəbiyyatda ona deyirlər bounded rationality. Nə deməkdir bu? Məhdudiyyətli rasionallıq. Gəlin, mən bunu izah edim. Nə deməkdir məhdudiyyətli rasionallıq? Rasionallıq nə deməkdir? Sən öz marağına uyğun qərarlar qəbul edirsən, rasional olaraq. Sən deyirsən ki, bax, tutalım ki, deyək, iki dənə avtomobil almaq istəyirsən. Bir avtomobilin falan-falan göstəriciləri var, xüsusiyyətləri var. Bir avtomobilin fərqli xüsusiyyətləri var. Sən oturursan, hesablayırsan, pulunu, benzinini, hər şeyini hesablayırsan. Hər şeyini hesablayandan sonra sən qərar verirsən ki, A avtomobilini almaq mənə daha xeyirdir. Nəinki B avtomobilini almaq. Bax, bu olur rasional qərar. Bounded rationality deyir ki, məhdudiyyətli rasionallıq deyir ki, insan beyni bütün lazımı informasiyaları əldə etmək və onu analiz etmək iqtidarında deyil, qabiliyyətinə malik deyil. Sən fərd olaraq bütün informasiyaları qəbul edib analiz edə bilməzsən, sənin buna fiziki imkanın çatmayacaq. Bu bir. İkincisi, informasiyaların hamısı mövcud deyil. Səni gözləmir orada, sən gedib onu götürəsən. Bugün adı, tutalım ki, deyə bir maşın almaqla bağlı bir qərar vermək istəyirsinizsə, əgər internetdən baxırsınızsa, maşınla bağlı bir sorğu keçirirsinizsə, milyon dənə orada rəy çıxır. İstənilən bir avtomobillə bağlı milyonla rəy çıxır. Siz o rəylərin hamısını oxuyub analiz etmək iqtidarında deyilsiniz. Buna deyirlər məhdud rasionallıq. Biz deyirik ki, bir nəfər şəxs düzgün siyasi qərar qəbul edə bilməz. Bunun üçün biz elə bir mexanizm qurmalıyıq ki, elə bir sistem qurmalıyıq ki, sistem özü o düzgün qərarları istehsal eləsin. İndi siz yəqin çox gözəl başa düşəcəksiniz ki, Azərbaycanda konstitusiyanın anasının ağladılmasının, üzr istəyirəm mənim bu cür ifadəmə görə, mənası nə deymiş? Biz deyirik ki, dostlar, gəlin biz bu mexanizmi elə quraq ki, bu mexanizmə biz hansı növ problemi salsaq, həmin problemə uyğun ideal bir qərar çıxacaq axırda. Yəni, bunu bir maşına bənzədin, bir mexanizmə bənzədin, zavodun içində olan bir maşına bənzədin. Siz o maşına məhsul tökürsünüz, maşını elə qurmuşsunuz ki, maşına hansı məhsulu tökürsünüzsə, ona uyğun qəlib formalaşdırmışsınız, həmin qəlibə uyğun məhsul çıxır ortalığa. Biz deyirik ki, gəlin bu siyasi qərarı da bu cür fikirləşək. Əgər biz elə bir maşın yaradaq ki, həmin maşın elə siyasi qərarlar qəbul etsin, istehsal etsin, həmin siyasi qərarlar sözün əsl mənasında vətəndaşların problemlərini həll etməyə yönəlsin. Bizim gətirmək istədiyimiz dövlət quruluşunu bax bu cür siz qəbul edin. Biz elə bir maşın düzəltmək istəyirik ki, o maşına biz hansı problemi salsaq, həmin maşın İnsanın özünün vicdanından asılı olmayaraq, o insan pis insan olsa da bu qərarı çıxartmaq məcburiyyətində olacaq, yaxşı insan olsa da bu qərarı çıxartmaq məcburiyyətində olacaq, bir də deyək ki, vicdanlı insan olsa da bu qərarı çıxartmaq məcburiyyətində olacaq. Çünki mexanizm onu məcbur edəcək. Bunu əgər biz evimizdəki proseslə izah eləmiş olsaq, təsəvvür edin ki, bugün sizlərin yaşadığınız ev otaqlardan ibarətdir, divarlardan ibarətdir. Bu divarlar sizin evin içindəki davranışınızı məhdudlaşdırır. Siz evin içində istənilən yerdən, istənilən yerə, istənilən bucaq altında gedə bilmirsiniz. Niyə gedə bilmirsiniz? Çünki divarlar sizə imkan vermir. Divarlar var, hər divanın qapısı var. Siz o qapıdan keçməlisiniz ki, digər otağa keçəsiniz. Sizin davranışınızı, bax, o divarlar məhdudlaşdırır. Siz nə qədər yuxulu olsaz da, o divar imkan verməyəcək ki, siz istənilən kimi davrana biləsiniz evin içində. Divar sizin davranışınızı məhdudlaşdırır.
Baxın, siyasi institutlarda biz elə bir institutlar qurmalıyıq ki, elə bir mexanizm qurmalıyıq ki, həmin mexanizm siyasətçinin davranışını həmin bizim evimizdəki otaqlar kimi məhdudlaşdıra bilsin. O divarlar kimi məhdudlaşdıra bilsin. O insan pis insan olsa da məcbur olsun ki, həmin insan düzgün vətəndaşın naminə, vətəndaşın mənafeyinə uyğun siyasi qərar qəbul etsin. Necə biz bunu edə bilərik? Biz necə bir mexanizm qura bilərik ki, o mexanizm sözün əsl mənasında düzgün siyasi qərarlar qəbul etmə imkanına malik olsun. Buna görə ən ideal variant parlament respublikasıdır. Parlament respublikasının özü təşkil olunmalıdır iki palatadan. Yuxarı və aşağı palata. Nəyə görə parlament? Nəyə görə parlament respublikası? Necə olar ki, parlament respublikasında gəlin, mən o mexanizmi sizə izah edim və həmin o qərar qəbul etmə prosesini sizə izah edim ki, bu siyasət bu parlament respublikasında, iki palatalı parlament respublikasında necə istehsal olunur ki, bu prezident respublikasından fərqli olaraq İnsanların problemlərini həll etməyə yönəlir. Necə olur bu proses? Gəlin, bu prosesi indi biz çox sadə bir mexanizmdən izah edək. Təsəvvür eləyin, Azərbaycanda prezidentin səlahiyyətləri minimum endirilib. Parlament respublikasıdır. Biz artıq qurmuşuq bunu. Biz təşkilatlanmışıq sizlə. Təşkilatlandırılmış formada biz sistemi dəyişmişik. Ölkədə inqilab baş verib, beynimizdə inqilab baş verib, biz sistemi dəyişmişik, parlament respublikası qurulub, iki palatadan ibarət parlament respublikası qurulub. Nə deməkdir bu? Hər bir rayondan, hər bir ərazidən artıq deputatlar, deyək ki, fərqli seçki qanunvericiliyinə görə, fərqli seçki mexanizminə görə seçiləcək. Bugün Azərbaycanda proporsional seçki qaydası var. Bugün Azərbaycanda majoritar seçki qaydası var. Daha doğrusu proporsionalı yığışdırdılar, majoritar seçki sistemi var bugün Azərbaycanda. Məhz majoritar seçki sisteminin özü belə Azərbaycanda hansı siyasi qərarların istehsal olunacağından xəbər verir. Majoritar seçki sisteminin özü Azərbaycanda siyasi mühitin nədən ibarət olduğunu görür. Çoxlarımız bunun fərqinə varmırıq biz. Nə deməkdir majoritar seçki sistemi? Nə deməkdir proporsional seçki sistemi? Gəlin, mən bunu çox sadə bir formada izah edeyim sizə. Nə deməkdir majoritar seçki sistemi? Nə deməkdir proporsional seçki sistemi? Majoritar seçki sistemində ölkə, bütün ölkə bölünür məntəqələrə. İndiki Azərbaycan reallığı. Məntəqələrə bölünür. Hər bir məntəqələrdə, ümumiyyətlə, majoritar seçki sistemində 49-51%. 51% səsi kim yığırsa, 51% səsi kim yığırsa, baxın, həmin dairədə bütün səslərə o insan sahib olur. Təsəvvür edin, bir məntəqədə 3-4 dənə namizəd var. Bir anlıq təsəvvür edin. Bir məntəqənin 100 min əhalisi var. Məsəl üçün, həmin məntəqədə 2-3 nəfər namizəddir. Həmin namizəd, iki nəfər namizəddir, çox sadə bir yolla deyək, iki namizəddir. Həmin namizəddən biri yığır 49% səs, biri yığır 51% səs. Majoritar sistemdə 49% səs yığan adam səslərini itirir. 51% səs yığan bütün səsləri götürür. Nəticədə nə olur? Əgər biz bunu bir məntəqədə deyil, bütün ölkə səviyyəsində fikirləşsək, bütün ölkə səviyyəsində parlament əhalinin 49%-nin səsini nəzərə almır. Yəni, parlament, ölkənin parlamenti əhalinin 49%-ni təmsil eləmir. Bilməm, izah elə bilirəm sizə, yoxsa yox. Bir daha mən təkrarlayım. Əgər biz bütün ölkə boyu məntəqələri götürsək, majoritar sistemə görə 40-51% səs kim qazanıbsa, o bütün səsləri götürürsə, ölkə boyda biz bunu götürsək, Azərbaycan parlamenti ölkə əhalisinin 49%-ni təmsil eləmir.
indiki şəraitdə. Bir də var, proporsional seçki sistemi. Proporsional seçki sistemində ölkə vahid məntəqəyə bölünür. Bir məntəqə olur ölkə, bütün ölkə boyu. O məntəqənin neçə faizini hansı partiya qazanıbsa, parlamentdə həmin faizli verilir həmin partiyaya. Məsələn, deyə Azərbaycanda 10 dənə partiya var. Proporsional seçki sistemidir Azərbaycanda. Seçki sistemi dəyişdirilir, proporsional seçki sistemidir. Partiyalar namizədliyini irəli sürüblər. Öz namiz, partiyalara namizədliyini, platformalarını irəli sürüblər. Deyir ki, A, B, S partiyası var. A partiyası 33% səs toplayıb. Məsəl üçün deyim, B partiyası 17% səs toplayıb. S partiyası da 50% səs toplayıb. Bir anda fikirləşin. Proporsional sistemində A partiyasına verilir 33% səs yer parlamentdə. Hansı ki, bu 33% bu insanlara səs verib. Ha, bu 33% insanların səsi təmsil olunur artıq parlamentdə. İkinci, deyək ki, B partiyasına 17% səs verilib, o parlamentin 17%-in səsini alır, 17% yer alır partiyada. S partiyası isə 50% səs qazanıb, 50% səsə malik, yerə malik olur parlamentdə. Bu o deməkdir ki, artıq bu partiyalar, bütün cəmiyyət parlamentdə təmsil olunur. Nələr baş verir sonra? Lazımdır. Bu qalib gələn partiyanın rəhbəri, indi bu fərqli ölkələrdə fərqli olur, baş nazir təyin olunur. Qalib gələn ölkənin rəhbəri ya seçki yolundan, ya da təyinatla baş nazir təyin olunur. Bu baş nazir bilir ki, mən parlamentin icazəsi olmadan, parlamentin qərarı olmadan, parlament mənim qərarımı təsdiqləməyəcəksə, mən heç bir iş görə bilmərəm. Bunu başnazir bilir artıq. Başnazir bilir ki, mən əgər, tutalım ki, çox sadə bir yolla deyim, çox sadə bir misal. Mən başnazir olaraq öz xalam oğlunu istəyirəm xarici işlər naziri təyin edim. Təsəvvür eləyim, adamın təhsili yox, misal olaraq deyirəm, təhsili yox, savadlı yox, heç bir şey yoxdur. Sadəcə xalam oğludur mənim. Mən istəyirəm xalam oğlumu xarici işlər naziri təyin edim. Bu səlahiyyətlər artıq mənə məxsus deyil. Mən xalam oğlunu başına xarici işlər naziri təyin etmək üçün parlament ona razı olmalıdır. Parlament əgər ona razı olmasa, mən onu edə bilmərəm. Əgər mən parlamentə müdaxilə də edə bilmərəm, çünki əgər mən parlamentə müdaxilə etsəm, bu məsələ ictimailəşdirilir, mənim partiyam səs itirir, mənim partiyam nüfuz itirir. Partiya öz nüfuzunu mənə görə qurban verməyəcək. Nədir, nədir? Nahid Cəfərov bizim baş nazirdir. Nahid Cəfərov bizim partiyamızı təmsil edir orada. Söhbət konkret mən misal olaraq deyirəm bunu. Bizim partiyamızı təmsil edir. Əgər o düzgün davranmayacaqsa, çünki onu orada baş nazir edən partiyadır. Partiyanın yığdığı səsdir. Əgər o özünü düzgün aparmayacaqsa, partiyanın ideyalarına xəyanət edəcəksə, korrupsiyaya bulaşacaqsa, partiya onu öz üzvlüyündən kənarlaşdırılır. Partiya məsələni çıxardır müzakirəyə, adamı baş nazirdən uzaqlaşdırırlar. Türkiyədə Erdoğan ona görə bacardı ki, Türkiyədə iki palatalı sistem yoxdur, Türkiyədə bir palatalı sistemdir. İki palatalı sistemlərdə Novruz Paşazadə bu məsələ tənzimlənir. İki palatalı sistemlərdə bu məsələ tam, necə deyirlər, ahəngli bir formada tənzimlənir. Ona görə biz elə bir sistem, çox sadə bir misal gətirdim mən sizə, çox sadə bir misal ki, baş nazir hər şey demirəm, hər şey qoyuram qırağa, xalası oğlunu belə
Xarici İşlər Naziri təyin etmək üçün parlamentin səsini almalıdır. Əgər o parlamentə müdaxilə edəcəksə, onda həmin an parlament bu məsələni, həmin o partiya görür ki, bu şəxsə görə mənim nüfuzum dağılır. Əgər bugün mən Oyanın ortaya qoyduğu liberal dəyərlərə xəyanət etmiş olsam, Oyan hərəkatı mənə qoyacaq kənara. Dərhal. Bunu mən sizə əminliklə deyirəm. Mən özüm Oyan hərəkatına görə sərbəst deyiləm. Mənim bütün sərbəstliyim məhdudiyyət içindədir. Mən bir şey danışanda fikirləşirəm ki, bu insanların rəyi mənə lazımdır. Mən istədiyim şeyi edə bilmirəm Oyan hərəkatında. Bax, dövlət səviyyəsində də bu cür olur. Sən adi bir qərar qəbul etmək üçün, sən fikirləşirsən ki, mən bu qərarı qəbul etdirmək üçün nə etmək lazımdır? Bu qərarı mən qəbul etdirmək üçün parlamentin səsini almalıyam. Və parlamentin səsini almaq üçün də mən parlamentə müdaxilə edə bilmirəm. İlqar İran Türkü yazır ki, iki palatalı sistemlər böyük ölkələrdə olur. Xeyr, Hollandiyada da var iki palatalı sistem. Bir çox Avropa ölkələrində də var iki palatalı sistem. İki palatalı sistemdə isə yuxarı palataya seçim olacaq fərqli senatorlar. Onlarda seçim olacaq majoritar qaydada. Proporsional qaydada deyil. Onlarda artıq fərdlər çıxacaqlar mübarizə aparmağa. Onların səlahiyyətləri başqa olar. Sən əgər tutalım ki, deyək, konstitusiya dəyişdirilir Azərbaycanda, yeni konstitusiya qəbul olunur, bütün demokratik təsisatlar orada öz əksini tapır yeni konstitusiyada. Yeni konstitusiya qəbul olunan kimi artıq yuxarı palatanın işi qəbul edilən qərarların konstitusiyaya zidd olub olmadığını göstərir. Əgər, deyək ki, məsəl üçün, yuxarı palata artıq fərdlərdən ibarət olur, partiyalardan ibarət deyil. Yəni, bura sən yuxarı palatada olmaq üçün, senat olmaq üçün, sən hökməndir partiyanın nümayəndəsi olasan, aşağı təbəqəni tutalım ki, deyək, nəzəri olaraq, aşağı təbəqə işğal olundu bir partiya tərəfindən, necə ki, Türkiyədə bu baş verdi. Bir partiya aşağı təbəqədə əksər səsləri götürdü. Əgər aşağı təbəqə əksər səsləri götürübsə, o maraqlı olar ki, öz partiyasını, partiyanın rəhbərini və ya kimisə partiyasını uzunömürlü etsin. Bunun üçün onun əlində tam məsuliyyət var ki, tam güc var daha doğrusu, səlahiyyət var ki, konstitusiyanı dəyişsin. Konstitusiyanı dəyişməklə bağlı qərarları kim verir? Parlament verir. Məsəl üçün, deyək ki, şey təşkil edirlər, seçki təşkil edirlər, daha doğrusu. Seçkinin adı nə idi Azərbaycanca? Referendum. Referendum təşkil edirlər və referendumun nəticəsi olaraq, bəli, bir çox qərarlar, o qərarlar birinci referenduma çıxmamışdan qabaq parlamentdə müzakirə olunur. Bax, bu qərarlar Azərbaycan konstitusiyasına zidd olacağı təqdirdə yuxarı palata bunu təsdiq etməyəcək. Təsdiq etməyəcəyi təqdirdə də bunlar həyata keçməyəcəklər. Elə bir mexanizm qurulmalıdır ki, həmin mexanizm insanların rifahı üçün, insanların xoşbəxtliyi üçün çalışmalıdır. Çünki məcburdur. Niyə məcburdur? O, ora seçilmək üçün insanlardan səs almalıdır. Baxın, hakimiyyət bu mexanizmlə tabu olur vətəndaşlara. Vətəndaşlar birbaşa və ya dolayı yolundan siyasi qərarların qəbul edilməsinə təsir etmə imkanına malik olurlar. Yuxarı palatanın işi konstitusion sistemi qorumaqdır. Əgər konstitusiya ilə bağlı qərarlar qəbul olacaqsa aşağı təbəqədə, yuxarı təbəqə bunu qəbul etməmişdən o qanun qanun ola bilməz, qüvvəyə minə bilməz. Budur yuxarı palatanın işi. Yuxarı palataya seçim isə majoritar sistemdə olunur, proporsional deyil. Hər bir şəxs müstəqil olaraq, heç bir partiyanın üzvü olmadan, hər bir şəxs
öz namizədliyini, indiki sistem necədir Azərbaycanda? Bu sistem tətbiq olunur yuxarı palataya. Adam heç bir partiyanın üzvü deyil, adam tanınmış bir şəxsdir. Adam çıxır, çıxandan sonra namizədliyini irəli sürür, insanları inandırır və seçilir parlamentdə, senat olaraq. Bəs siyasi qərarlar, keçirir yenə siyasətə. Siyasət nədir? Biz dedik ki, siyasət düzgün qərarlar qəbul etməkdir. Bugün Azərbaycanda cəmiyyət kifayət qədər fərqli fikirlərə malik olan qruplardan ibarətdir. Kifayət qədər fərqli fikirlərə malik olan qruplardan ibarətdir. Bax, bu qrupların maraqlarını həll etmək üçün bizə bir mexanizm lazımdır. Bu mexanizmin özü parlamentdir ki, hər bir qrupun nümayəndəsi o parlamentdə təmsil olunmalıdır. Sən istəsən də, istəməsən də, bizim cəmiyyətdə hamı sənin kimi düşünmür. Hamı mənim kimi düşünmür. Bu cəmiyyətin dindar kəsimi var, bu cəmiyyətin milliyyətçi kəsimi var, bu cəmiyyətin etnik qrupları var, bu cəmiyyətdə varlı insanlar var, bu cəmiyyətin orta təbəqəsi var. Sən istəsən də, istəməsən də bu bizim cəmiyyətdir. Bizim cəmiyyət çox rəngarəngdir. Bu rəngarəngliyi siyasi palata, siyasi sistem təmsil etməlidir. Və bu təmsil etmə mexanizmi məhz parlamentlə mümkündür. Əlbəttə, Charles Austin, heç bir ideal cəmiyyət yoxdur, heç bir ideal sistem də yoxdur. Əlbəttə, amma söhbət nisbətdən gelir burada. Hansı nisbətdən? Və biz yenidən qayıdırıq məhz düzgün qərarların qəbul edilməsinə. Hakimiyyət, əsasən siyasət, resursların paylaşdırılmasıdır. Gəlir məsələnin ən maraqlı yerinə. Burada indi sizə o qədər şeylər, bildiyiniz o qədər şeylər sizə təkrar kimi gələcək ki, gəlir hakimiyyəti, hakimiyyət, ümumiyyətlə siyasət, hakimiyyət yolu ilə həyata keçirilir. Hakimiyyətə malik olmaq yolundan siyasi qərarlar qəbul olunur. Hakimiyyət resursların paylaşılması üzərindən səlahiyyətə malik olmaq deməkdir. Yəni, ölkədə resurslar var. Sən bu resursları cəmiyyət arasında elə bir mexanizmlə paylamalısan ki, hər kəs ədalətli dərəcədə bu resurslardan faydalana bilsin. Məsələn, ölkəyə pul gəlir. Neftdən, qazdan, vergidən, gömrükdən, min bir vasitə ilə ölkəyə pullar gəlir. Bu resursdur, maddi resursdur. Sən siyasətçi olaraq elə bir mexanizm formalaşdırmalısan ki, bu resurslar cəmiyyətə elə bir formada axmalıdır ki, hər kəs ədalətli formada bacardığı qədər, layiq olduğu qədər bu resurslardan pay ala bilsin. Çünki bu resurslar sənin deyil. Baxın, dövlətin əsas mahiyyətlərindən biri bundan ibarətdir. Siyasətin və siyasi, mən deyərdim, liderlərin, siyasətçilərin ən əsas funksiyalarından biri məhz bundan ibarətdir ki, ölkəyə gələn resursları elə bir formada siyasi qərarlarla, elə bir formada bölüşdürülməsi ilə bağlı mexanizmlər hazırlasın ki, hər kəs cəmiyyətdə bu mexanizmlərə uyğun olaraq bu resurslardan ədalətli formada və layiq olduğu qədər ala bilsin. Bizdə nə var? Ölkəyə resurslar gəlir, pullar gəlir. Bizdə YAP hakimiyyəti, İlham Əliyev və onun dəstəsi neynir? Baxın, ona görə hakimiyyət bunlar üçün bu qədər əzizdir. Bu resursları götürür, özünə tərəf çəkir. Elə bir mexanizm yaranıb ki, Azərbaycanda, bunlar elə bir mexanizm yaradıblar ki, bu resurslar hamısı onların cibinə gedir, birbaşa və ya dolayısıyla onların cibinə gedir, qəpik quruş xalqın cibinə gedir. Baxın, buna qulaq asan, bu videoya baxan müəllim 150-200 manat maaş alır. Bu videoya baxan polis 500-600 manat maaş alır.
Əgər düzgün cəmiyyət qurulsaydı, düzgün sistem qurulsaydı, Azərbaycanda müəllim, polis minimum 2500-3000 manat maaş almalı idi. Və budur siyasi qərarların qəbulu. Biz bu siyasi qərarlara özümüzü uzaq saxlayırıq. Özümüzü uzaq saxlayırıq bu siyasi qərarlara. Deyirik ki, siyasət bizlik deyil, amma bu insanlar arasında bizim taleyimiz həll olunur. Bizim övladlarımızın taleyi həll olunur. Bizim gələcəyimiz həll olunur. Biz isə deyirik ki, biz bu siyasi qərarlar bizə aid deyil. Nə edirsiniz, gedin eləyin. Nə edirsinizsə, gedin edin. Bu bizə aid deyil. Biz siyasətə qarışmırıq. Amma söhbət sənin necə təhsil almağından gedir. Söhbət sənin necə müalicə olunmağından gedir. Söhbət sən qocalanda, pensiyaya çıxanda nə qədər pensiya alacağından gedir. Söhbət sənin bir müəllim kimi nə qədər maaş almağından gedir. Bax, bütün bunlardan gedir söhbət. Gəlin, mən sizə bunun çox sadə bir misalını deyim. Təsəvvür eləyin. Bir verilən siyasi qərar, bir siyasi qərar, görün ölkədəki vəziyyəti necə dəyişir. Heydər Əliyev oturur. Bugünə qədər, əgər içinizdə, mən üzr istəyirəm, bəlkə biraz kobud səslənər bu, çox-çox üzr istəyirəm mən. Əgər bu videoya baxan insanların içində kimlərsə qohumlarını yol nəqliyyat hadisəsində itiribsə, yol nəqliyyat qəzalarında itiribsə, həkim səhlənkarlığına görə itiribsə, qohumlar kimlərsə, baxın, yol nəqliyyat hadisələrində itiribsə həyatını, həkim səhlənkarlığına görə itiribsə və digər bu kimi səhlənkarlıqlara görə itiribsə, iş yerlərini itiribsə, bu videoya baxan insanlar içində deyək ki, günahsız yerə həbs olunanlar varsa, günahsız yerə həbs olunanlar varsa, öz ailələrinə, uşaqlarına, körpələrinə həsrat qalıb, günahsız yerə şər olunub, şərlənib, həbs olunanlar varsa, görün, verilən bir qərar, görün, sizin həyatınızı necə alt üst eləyib. Bir qərar. Təsəvvür eləyin. Heydər Əliyev oturur, özü üçün strategiya qurur. Verilən bir siyasi qərara baxına. Heydər Əliyev oturur, özü üçün strategiya qurur. Deyir, mən necə etməliyəm ki, vəzifədə işləyən, çalışan hər bir şəxs bu vəzifənin qorunub saxlanılmasında maraqlı olmalıdır. Mən necə etməliyəm? Hamı, kim vəzifədə çalışırsa, bir gündə belə vəzifədə çalışacaqsa bu insan, bu insan bu vəzifənin qorunub saxlanılmasında maraqlı olsun. İşə götürən insanlardan rüşvət almaq lazımdır. Əgər mən işə götürən insandan rüşvət alsam, həmən insan öz pulunu, rüşvətini qazanmaq üçün, verdiyi pulu qazanmaq üçün o da rüşvət alacaq insanlardan. Demək, mən işə götürən insanı dərhal cinayətə bulaşdırım ki, o bu sistemin çökməsində maraqlı olmasın. 2 səbəbə görə maraqlı olmasın. Birinci səbəb, o insan ağlına görə bu vəzifəyə gəlməyib, rüşvət verərək bu vəzifəyə gəlib, o insan biləcək ki, bu sistem dağılsa, ədalətli bir sistem qurulsa, ədalətli bir sistemdə nazir olan bir, daha doğrusu, ədalətsiz bir sistemdə nazir olan bir şəxs əslində ədalətli bir sistemdə heç zamanı nazir ola bilməz. O bunu çox gözəl bilir. Bu birinci səbəb, o onu maraqlı etməlidir. İkinci səbəb, o əgər pul veribsə, pul qazanacaq. Pul veribsə, pul qazanacaq buradan. Və onun üçün maraqlı olacaq bu sistem. Bu sistemin dağılmasına şərait yaratmayacaq. Nələr baş verdi onda? Bu qərar veriləndən sonra nazirlər işə pulla götürüldü. Hansı nazirlərdən söhbət gedir? Ədliyyə naziri, Daxili İşlər naziri, Səhiyyə naziri, Təhsil naziri. Bütün bu nazirlər hamısı işə pulla götürüldü.
Bu nazirlər pullar verərkən başladılar nə etməyə? Pul tələb etməyə. Çünki pul verib gəlib. Başladılar özündən aşağıda olan işçilərdən pullar tələb etməyə. Hər bir özündən aşağıda olan işçidən pul tələb edir, hər bir özündən aşağıda olan işçidən pul tələb edir, pul tələb edir, pul tələb edir. Nəticə gəlib kimə çıxır? Biz vətəndaşlara. Pulu verən kimdir? Biz vətəndaş. Gəlin mən sizə mexanizmi, bayaq mən sizə necə deyərlər, bəzi hadisələr saydım. Əgər kimsə öz yaxın qohumunu avtonəqliyyat hadisəsində itiribsə, kiminsə yaxın qohumu günahsız yerə həbs olunubsa, kiminsə yaxın qohumu tutalım ki, deyə həkim səhlənkarlığına görə həbs olunubsa, yaxın oturun, diqqətlə mexanizmi görün. Bir siyasi qərar görün, neçə yüz min, milyonlarla insanın həyatını necə məhv eləyir. Bu nazirlər başlayırlar bu insanlardan pul ala-ala, irarxiya qurmağa. Səhiyyə naziri işə götürən həkimdən pul alır. Təhsil naziri işə götürən rektordan pul alır. Rektor işə götürən həkimlər, müəllimlərdən pul alır. İşə götürülən müəllim tələbədən pul alır. Tələbə görür ki, mən bu universiteti bitirməyim üçün mənim oturub əziyyət çəkməyimə ehtiyac yoxdur. Pul verərəm, mən diplom alaram. Nazir, Daxili İşlər Naziri, şöbə müdürlərini pul verərək işə götürür. Şöbə müdürləri ondan aşağıdakı vəzifələri pul verərək işə götürür. Nəticədə nə olur? Bugün maşın sürən insan həmən o sürücülük vəsiqəsini pul verərək alır. Həmən o pul verərək aldığı sürücülük vəsiqəsi ilə avtomobili idarə edir. Sürücülükdən anlayış olmayan bir şəxs avtomobili idarə edir. Nəticədə nə olur? Onları deyil, bizim övladlarımızı vurur, öldürür. Biz bunu zarafatla qarşılayırıq. Bu bizə adi gəlir. Bu bizə o qədər bu eybəcərliklər var. Bizim cəmiyyət olaraq buna sanki bir immunitetimiz formalaşıb. Söhbət bizim həyatımızdan gedir. Həmin o ədliyyə işçisi, ədliyyə nazirliyi, prokurorluq, digər orqanlar deyək ki, sözsüz ki, Ədliyyə Nazirliyi icra edici orqandır, amma hakim, məhkəmə sistemi tamam müstəqil bir sistemdir. Buna baxmayaraq, nəzarəti yenə də Ədliyyə Nazirliyi eləyir. Ədliyyə Naziri rüşvət alaraq hakimləri işə təyin eləyir. Həmən o hakimlərin verdiyi, rüşvətlə verdiyi qərara görə, baxın, sənin yaxının, sənin doğman öz övladlarından olur. Günahsız yerə həbs olunur. Hələ mən cəmiyyətdə yaranan savadsız mühəndislərdən danışmıram, cəmiyyətdə yaranan savadsız müəllimlərdən danışmıram, savadsız ekspertlərdən danışmıram, bütün bunların heç birindən danışmıram, amma mən. Hələ bizə birbaşa təsir edən həmin tələbə tibb universitetində pul verərək təhsil alır. Oxumur, pul verərək imtihanlardan keçir. Müəllim niyə pul alır? Birinci müəllim ona görə pul alır ki, onun maaşı aşağıdır. İkinci ona görə pul alır ki, ondan pulu tələb edirlər. O da məcbur olur, tələbədən pul alır, həmin o tələbə sabah gəlib bizim övladlarımızı müalicə eləyir. Verilən bir qərar, Heydər Əliyevin verdiyi bir siyasi qərar, görün bizim hamımızı necə iflic vəziyyətinə salıb. Özümüzü öz əlimizlə məhv edir. Bunun həkimi də Azərbaycan övladıdır, bunun müəllimi də Azərbaycan övladıdır, bunun dövlət məmuru da Azərbaycan övladıdır, bunların hamısı Azərbaycan övladıdır. Elə bir oyun qurub ki, hamı bu sistemin içinə girən şəxs bu sistemin qorunub saxlanmasında məcburən maraqlı olur. Çünki düşünür ki, mənim əlim o qədər cinayətə batıb, mən bu işdən çıxan kimi məni həbs edəcəklər və ya sistem dəyişsə, ölkədə demokratik sistem qurulsa, mənə həbs edəcəklər. Bu, bizə zarafat gəlir. Biz bu cəmiyyətdə yaşayırıq. Bizim övladlarımız bu cəmiyyətdə böyüyür. Biz o insanların idarə etdiyi avtobuslara minib iş yerlərimizə gedirik.
Bu bizə zarafat gəlir, dostlar. Bizim cəmiyyəti bax bu insanlar qurmalıdır. Bizim sağlamlığımıza bu insanlar necə deyirlər, cavab dəhdilər. Hansı ki bu insanlar pul verərək təhsil alırlar. Verilən bir siyasi qərar görün bizim bütün həyatımızı hansı vəziyyətə salıb. Ona görə siyasi qərarların nə demək olduğunu biz bilməliyik. Verilən siyasi qərarların kimə necə təsir etdiyini analiz etməliyik. Bütün siyasi qərarların. Avropada yaşayan azərbaycanlıların həyatı ilə bağlı siyasi qərarlar verilir Azərbaycanda. Parlament qərar qəbul edir. Təsəvvür edin. Verilən bütün siyasi qərarlar Azərbaycanda. Parlamentin, deyək ki, Nazirlər Kabinetinin, hər kəsin verdiyi bütün siyasi qərarlar yalnız və yalnız Əliyevlərin və onların ətrafındakı olan insanların marağına xidmət edir. Ona görə hansı qanun vətəndaşa qarşıdırsa, o qanun saat mexanizmi kimi işləyir. Niyə? Çünki həmin qanun bu ailə insanlarına xeyirdir. Hansı qanun vətəndaşa xeyirdirsə, həmin qanun işləmir Azərbaycanda. Niyə? Çünki həmin qanun bu ailənin yaxınlarına ziyandır. Biz siyasətə qarışmadıqca, biz təşkilatlanmadıqca, biz bu mexanizmə təsir göstərmək imkanına malik olmadıqca, heç bir zaman bu mexanizmi biz dəyişə bilmərik. Bunun üçün sadəcə olaraq təşkilatlanmaq lazımdır. Təşkilatlanıb, gücə çevrilib, Heydər Əliyevin qurduğu bu sistemi yerə yıxmaq lazımdır. Hamımız xilas olmalıyıq biz bu sistemdən. Onun müəllimi də, onun polisi də, onun dövlət qulluqçusu da, onun həkimi də. Hamımız əlbəəl olub, bir-birimizə dəstək olub bu sistemdən xilas olmalıyıq. Çünki bu sistem həkimin də övladını nəzərə alır, ona təsir eləyir. Dövlət məmurunun övladına da təsir eləyir. Eyni sistemdə yaşayırıq, eyni cəmiyyətdə yaşayırıq. Ola bilsin, hər hansı bir dövlət məmurunun övladı, hər hansı bir həkimin övladı, ola bilsin, birbaşa kasıba dəyən zərbə ona dəymir, amma onun da övladı riskdədir. Onun da həyatı riskdədir. Bugün biz bunu dəyişmək üçün təşkilatlanmalıyıq. Təşkilatlanmaq üçün də OYAN hərəkatının saytına girib, gizli formada təşkilatlanıb, gücə çevrilib, böyük bir güc olandan sonra biz bu Əliyevlərin qurduğu bu sistemi tarixə qovuşdurarıq. Onda bütün Azərbaycan xilas olacaq. Çünki biz liberal dəyərlərə söykənən bir cəmiyyət qurarıq, bir dövlət qurarıq. Onda hər bir insanın, hər bir insanın marağı nəzərə alınacaq. Çünki liberal cəmiyyət məhz bunun üçündür. Dostlar, baxdığınız üçün təşəkkür edirəm. Bu videonu paylaşdığınız üçün təşəkkür edirəm. Bir saata yaxın vaxtınızı sərf elədiniz. Ümid edirəm ki, dəyərdir bu bir saata. Növbəti videoda biz dövlətdən danışarıq. Əgər bugün biz siyasətdən danışdıqsa, siyasət nədir? Siyasəti biz bir cümlə ilə ifadə etmiş olsaq, siyasət sadəcə olaraq düzgün qərar qəbul edə bilmək qabiliyyəti deməkdir. Siyasətçiyə, əgər biz bunu şamil etmək olsaq, və dövlətdən biz danışarıq və növbəti pillələr daha maraqlıdır. Yəni, daha maraqlı bir məsələyə gedib çıxarıq. Dostlar, bir daha təşəkkür edirəm. Gecəniz xeyrə qalsın. Allah Azərbaycan xalqını qorusun. Çox sağ olun.